namaz qılan da görürsən. Subhanallahın birin cövdədir, hənuz mühürə çatmıyor. Birin anının belə vırır fənər kimi, Subhanallah qəydir, birin də qəydəndədir. Qutarandan sonra hamı ilə də görüşür. Keş gəlir, o birisə, haca qəbul olsun, malliyyətiniz haca təqəbbəlallah. Yığışdıranmır da ağzında yer verilmə, təqəlləbəllah çox. Niyə biz ibadətdə hal ibadət tapırıq? Nə?